Dəyərli izləyicilər, yenə sizə bizim T Enerji qolbaqlarımızı təqdim etmək istəyirəm. Titan Enerji qolbaqları kimi tanıdığımız bu məhsullar hal-hazırda gördüyünüz kimi qızılı, ağ və qara rəngi mövcuddur. Hədiyyə üçün möhtəşəm vasitələrdir. Üzəri təmiz titandır, içində maqnit hissəciklər var. Kim ki kənar dalğalardan, geomaqnit qasırğanın təsirlərindən, günəşdə olan patlamalardan, telefon, kompüter şüalarından əziyyət çəkir, gün ərzində bu şüalara məruz qalır və onun təzyiqinə, şəkərinə və ümumi oynaq ağrılarına, yorğunçuluğuna səbəb olursa, bu qolbaqlar həmin dalğaları özünə çəkərək orqanizmanızı qorumağa, həmin ağrıları azaltmağa köməklik göstərən bir vasitədir. Bu məhsul sadə qolbaq deyil, Səhiyyə Nazirliyi tərəfindən rəsmi sertifikatlı sağlamlıq cihazıdır. 24 ildə artıq bizdən satılan vasitələrdir. Hal-hazırda yeni partiyasıdır. Qarşıdan bayramlar gəlir. Həm hədiyyə üçün istifadə edə bilərsiniz, həm də özünüz üçün qarderobunuza uyğun, zövqünüzə uyğun şəkildə növünü seçib istifadə edə bilərsiniz. Ağ və qızıl rəng xanımlar üçündür. Qarası isə həm xanımlar, həm bəylər istifadə edə bilər. Hal-hazırda bayramlarla bağlı xüsusi endirimdədir, kampaniyadadır. Əldə etmək üçün tələsin.